Qadın orqanizmdə cinsi hormonların, yəni estrogenlərin azalmasının əlamətləri, qadınların payızı əlamətləri hansılardır? Bugün bu haqqda danışmaq istəyirəm. Qadın hər dövrdə gözəl və özəl olmasına baxmayaraq, hormonların azalması özünü müxtəlif əlamətlərdən biruzə verə bilir. İlk olaraq aybaşı siklində qısalmalar və müddətinin gecikməsi kimi özünü göstərə bilir. Dəri quruyur və nazikləşir, turqoru zəifləmiş olur. Saç tökülmələr, saçın miqdarı və keyfiyyətinin azalması müşahidə olunur. Vaginal quruluq özünü göstərməyə başlayır. Həmçinin sümüklərdə kövrəlmələr, daha ağır hallarda isə sümük sınıqlarıyla özünü göstərməyə başlayır. Bundan yanaşı vazosimptomatika özünü göstərir. Yəni isti basmalar, tərləmələr, üşütmələr, əhvalın tez-tez dəyişilməsi, depressiv hallar özünü göstərməyə başlayır və bu halları yaşamamaq üçün qadın öz gözəl, rəngli payız dövrünü daha rəngarəng yaşaması üçün ilk əlamətləri hiss etdiyində endokrinoloqlara müraciət etməli və bu dövrünü daha gözəl və daha rəngarəng yaşamağa çalışmalıdır. Özünüzdən müğayət olun və bu videonu öz yaxın rəfiqələrinizlə, qohumlarınızla paylaşmağı unutmayın. Suallarınızı isə şərhlər bölümündə qeyd edin. Özünüzə yaxşı baxın.